Yeni görüntüləriniz var. Həmin görüntüləri də istəyərdim ki, ekranlara gətirək. Az öncə xəbəri təqdim etmişdim. Bir daha xatırladım. Azərbaycanın daxili işlər orqanlarının qüvvələri Xankəndi şəhərinə daxil olub və biz polis əməkdaşlarını daşıyan çoxsaylı xidmət avtomobillərinin Rusiya sülh məramlarının müşayiəti ilə Xankəndiyə girməsini görürük. Sosial şəbəkələrdə yayılmış görüntüləri Erməni əsirli şəxs lenti alıb, hətta qondarma rejimin ünvanına da təhqiramiz ifadələr işlədib. Həmin görüntüləri izləyirsiniz. Bir daha deyək ki, Azərbaycan daxili işlər orqanlarının qüvvələri artıq Xankəndidədir.